44 günlük vətən müharibəmiz bütün dünya azərbaycanlılarının qələbəsi hesab olunur. Azərbaycan Kıbrıs Dostluq Cəmiyyətinin sədri, yerinə Amerikan Universitetinin Beynəlxalq Əlaqələr Departamentinin rəhbəri Orxan Həsənoğlu qeyd edir ki, bu qələbə Şimali Kipr Türk Respublikasında da böyük sevinclə qarşılanıb. Biz bu qələbə xəbərinin ilk aldığımızda Şimali Kipirdə yaşayan 3 böyük şəhərdə azərbaycanlıları bir meydana, özgürlük meydanı deyə bir meydana toplayaraq bir aktivitə gerçəkləşdirdik. Əlbəttə, ümum dünyada pandemiyan olmağı bir çox ölkədə kütləvi tədbirlərin keçirilməsi ilə bağlı qadağalarla müşahidə olundu. Ancaq ki, bütün qadağalara rağmen biz həm də elə bir ölkədə yaşayırıq ki, Şimali Kipir Türk Respublikasıdır. Orada bizimlə eyni etnik, kökə sahib olan insanlar yaşadığı üçün, orada tədbirlər keçirmək üçün bizim çox da çətinliklərimiz olmadı. Bugünkü əlamətlər günlə bağlı bütün gəncləri təbrik edən cəmiyyətin sədri Orxan Həsənoğlu qeyd edir ki, azərbaycanlı gənclər Şimali Kipirdə xüsusi mövqələrdə dayanırlar. Universitetlər şəhəri olan Şimali Kipirdə 500-ə yaxın azərbaycanlı tələbə təhsil alır. Son 20 ildə Kıbrıs turizmi ilə tanınırdısa, artıq bugün beynəlxalq universitetləri ilə dünya təhsil arenasında beynəlxalq təhsil atmosferinin mövcud olduğu bir adadır. Kıbrıs'ta universitetlerin bu kadar geniş əlaqələrinin olması ve bu ülkede 100 mindən artıq xarici tələbənin təhsil alması bizim de üzerimize büyük öhdəliklər koyurdu. Biz Dağlıq Qarabağ probleminin istər anlatılması, istər Xocalı faciəsinin ve Azerbaycan ümumi gerçəklərinin bu auditoriyada təbliğ olunması ilə bağlı, lobisili istiqamətdə çalışmalarımız ilə bağlı bizə böyük bir beynəlxalq arena təqdim edirdi. İllərdir bu sahədə iş aparılır, illərdir bu istiqamətdə çalışırıq. Əlbəttə ki, bu fəaliyyətlər dayanmayacaqdır. Bundan sonra daha çətin bir sürət bizi gözləyir deyə təbliğat cəhətdən düşünürəm. Qeyd edək ki, Şimali Kipr dövlətlər arasında çox tanınmasa da, lakin sürətlə inkişaf edir. Daha çox təhsilə önəm verən Şimali Kipr Türk Respublikasında 100 minlərlə xarici tələbələr təhsil alır, bu həm də iqtisadiyyatın inkişafı deməkdir.